Bu yarasadan kimsə görmədi fayda Bu xəstəlik can aldı xeyli sayda Ən birinci peyda oldu Kitayda Sonra yayıldı hər yana koronavirus Xalqı salıb həyəcana koronavirus Um şəhəri qan ağlayır əlindən İtalyanlar çıxa bilmir evindən Betər bir ebola quş qripindən Keçə bilər hər insana koronavirus Xalqı salıb həyəcana koronavirus Bizdə bu təhlükəni qabaqlayıblar Sənə görə sərhədləri bağlayıblar Behaldığım toyları saxlayıblar Görüm anan ölsün ana koronavirus Tamını yığıbdır cana koronavirus Qara elədin sən bu ilki bayramı Girib evinə qapını bağlayıb hamı Yandırmışı xonçada bayram şamı Bəlkə bu otda yana koronavirus Xalqı salıb həyəcana koronavirus Əssi!